Bismillahirrahmanirrahim. Ve bihi nesta'in. İnnehu hayru nasirin ve mu'in. Ve sallallahu ala seyyidina Muhammedin ve alihi tayyibine tahirin. Mübarek Ramazan ayının 3. gününde siz azizleri salamlayıram. Ve Allah'tan istəyirəm ki bu mübarek günlerde, bu aziz ayda bizi öz feyzindən məhrum eləməsin və öz sevdiyi bəndələrini hər nə verəcəksə, biz oruç tutanlara da nəsib eləsin inşallah. Sizləri dəvət eləyirəm, birlikdə 3-cü günün duasını dinləyək. Bismillahirrahmanirrahim. Allahümme rzuqni fihi zəhmə vəttənbih وباعدني فيه من السفاهة والتمويل واجعل لي نصيبا من كل خير تنزل فيه بجودك يا أجود الأجودين. Bu günün duasında biz Allah'dan belə istəyirik. Deyirik, ilahi, bu gün mənə zihinli, ayıq olmaq və cəhalətdən, cahillikdən və ağılsız işlər görməkdən uzaqlaşmaq nəsib elə. Və öz kərəm və səxavət və xatir mənə nəsib elə, bu gündə nazil elədiyim bütün xeyirlərdən mən də bəhrələnə bilim, ey səxavətlilərin ən səxavətlisi. Bu günün duasında bizim Allahdan istədiyimiz şeylərdən biri də bizi ağıllı, zihinli şəxslərdən qərar verməsidir. Allahdan istəyirik ki, bizi ağıllılardan qərar versin. Atdığımız addımlar ağıl əsasında olsun. Ağıl insanlara verilən neymətlərin içində bəlkə də yeganə neymətdir ki, heç kəs onun barəsində şikayətlənmir. Yəni biz belə bir insan tapa bilmərik, öz ağlından şikayətlənsin. Desin ki, ilahi, bu neyməti mənə az vermisən. Başqa neymətlərin hər birinin barəsində biz şikayətlənənləri görə bilərik. Ruzu barəsində, ruzunun azlığı barəsində şikayətlənən olur. Bədənin sağlamlığı, müxtəlif neymətlər barəsində görürsən biz Allaha bəzən cileylənirik, Allahdan onu artırmasını istəyirik, amma ağlının az olmasından şikayətlənən bir adam tapmaq çətindir. Ki Allahdan istəsin ki, ilahi, mənə bu neyməti az vermisən, biraz çoxalt. Ağıl bu cür yeganə neymətlərdəndir. Ağıl insanın daxili peyğəmbəridir. Əgər xarici aləmdə insanı yaxşılıqlara doğru, Allaha doğru hidayət eləyən öz cinsimizdən olan, özümüzdən olan peyğəmbərlərdirsə, daxilimizdə bu işi, bu funksiyanı, yəni bizi Allaha doğru yönətmə işini həyata keçirdən məhz ağıldır. Ağıldır ki, insanı yaxşılıqlara doğru hidayət eləyir. Yaxşı yolu, düz yolu insana göstərməkdə kömək eləyir. Bu yolu tapmaqda insana yardımcı olur. Ağıl insanı başqa canlılardan fərqləndirən yeganə ünsürdür. Yeganə şeydir ki, insan ağlının vasitəsi ilə başqa canlılardan fərqlənir. Məntiq elmində insanı tərif eləyəndə deyirlər, əl-insanu həyavanun natiq. İnsan danışan və düşünən canlıdır.
canlıların içində düşünən varlıq, düşünən canlı məhz insandır. Ona görə insanı başqalarından fərqləndirən məhz insanın ağlıdır. Həzrət Əli əleyhissalam ağıl barəsində danışanda həzrət buyurur ki, əfzəlun nası əqlən. Həzrət buyurur, bilmək istəyirsiniz ki, insanların ən ağıllısı kimdir? İnsanların içində daha dəqiq düşünən və daha ağıllı olan o şəxsdir ki, əhsənuhum təqdirən limaşihi və əşədduhum ehtimamən bi islahi maade. Ağıllı insan, ən ağıllı insan o insandır ki, ən gözəl həyat seçimini özü üçün seçsin. Gözəl həyat seçimi ilə yaşasın, gözəl həyat yaşasın. Dünya həyatını gözəl tənzim eləsin və axirəti üçün də hamıdan daha çox çalışan insan. Belə bir insan insanların ən ağıllısıdır, ən dərrakəlisidir. Dünya həyatını gözəl biçimdə yaşayan və axirəti üçün də hamıdan daha çox çalışan insanların ən ağıllısıdır. Və Həzrət buyurur, Ləm yaqil mən vəlihə billəib və stəhərrə billəhvə bəttarib. O insan ki, mənasız işlərlə məşğul ola, əyləncəyə valeh ola, əyləncəyə ömrünü, gününü, cavanlığını əyləncələrlə keçirdən insanın ağlı sual altındadır. Belə bir insanın ağlının barəsində gərək şək eləyək ki, görəsən belə bir insan ağıllıdır ya yox. İslam dini ağla tərif verəndə ki, görəsən ağıl nədir? Bu qədər ki, ağıldan danışırıq, ağlı tərifləyirik. İslam dini ağla belə tərif verir. Əl-əqlu ma ubidə bihir rəhman və kütusibə bihil cinan. Ağıl odur ki, insan o ağlın vasitəsi ilə Allaha bəndə ola. Ağıl odur ki, onun vasitəsi ilə cənnət qazanlar. İnsan cəhənnəmdən onun vasitəsi ilə qurtulurlar. İnsan onun vasitəsi ilə rəhman olan Allaha ibadət eləyər. Ağılın tərifi budur. Ağıl budur ki, insan hamıdan daha çox siyasət işlədib, müxtəlif hiləgərliklərlə, müxtəlif tədbirlərlə başqalarını daha çox, hamıdan daha çox allada bilə. Ağıl budur. Biz bəzən elə bilirik ki, kim bu məsələlərdə daha zirəkdir, daha ağıllıdır. Başqalarını allatmaqda fərasətdirsə, ağlının səviyyəsi daha yuxarıdır. Əslində belə deyil. Əslində ağıl odur ki, insanı yalandan saxlasın. Ağıl odur ki, insanı hiləgərlikdən qorusun. İnsanı Allahın bəndəçiliyinə tərəf sövqələtdirsin. Cənnəti insana qazandırsın. O ağıl ki, insanı cəhənnəmə aparıb çıxardacaq, İslam nöqtəyi nəzərindən bu ağıl sayılmaz. Əleyhissalam Muaviyənin barəsində bu sözü deyirdi. Bəziləri Muaviyənin bəzi hiləgərliklərini görürdülər, elə bilirdilər Muaviyə Əleyhissalamdan daha zirəkdir, daha fərasətlidir. Amma Həzrət buyururdu ki, xeyr, Muaviyə ağıllıdır, hiləgərdir. Əgər hiləgərliyə qalsa, mən ondan daha çox qabağa düşə bilərəm. Amma təqva icazə vermir ki, mən hiləyə tərəf gedəm və hiləgərliklə bəzi işləri görəm və Muaviyyəyə qalib gələm. Muaviyyənin gördüyü işlər hamısı hilə əsasındadır. Bu ağıldır, bu fərasətdir, bu hünərdir. Ona görə biz düşünməyək ki, insan əgər müəyyən hiləgərliklərlə kimlərsə kimlərisə alladırsa və bu işdə fərasətlidirsə onun ağlı hamıdan çoxdur. Ağıl odur ki, insana cənnəti qazandıra. Əleyhissalam ağılın barəsində danışanda buyurur ki, ağıllılığın əlaməti nədir? Görəsən, bir insanın ağıllı olub olmamasını onu hardan Nədən başa düşmək olar onun ağıllı olub olmamasın? Həzrət buyurur, Yüstədəllü alə əqlir rəcul bittəhəlli bil'iffəti vəl-qənaə. Kişinin ağıllı olmasının nişanəsi budur. Əgər görsün ki, bir insan iffətlidir, öz iffətin qoruyur və qənaətcildir, bu onun ağlının göstəricisidir. Məlumdur ki, ağıllı insandır. Əgər iffətlidirsə və qənaətcildirsə, bunlar bu iki xüsusiyyət Əleyhissalamın Nəzərində ağıllı insanın nişanəsidir və ağıllı insanın ağlının göstəricisidir. Allahdan istəyirik, inşallah bizi ağılla düşünüb, ağılla addım atan və
ağlının vasitəsilə ona bəndəçilik eləyib, cənnəti qazanıb, cəhənnəmdən xilas olanlardan qərar versin. Vəssalamu aleykum və rəhmətullah və bərəkatuh. Allahumma